Azerbaycan Respublikasının prezidenti İlham Əliyev Cari ilin may ayının 6-sında Misir Ərəb Respublikasında rəsmi səfərdə olarkən Abşeron rayonu ilə Misir Ərəb Respublikasının Qalubey vilayəti arasında anlaşma memorandumı imzalanmışdır. Bu məqsədlə Qalubey vilayəti tərəfindən Abşeron rayonunun nümayəndə heyəti iyulun 4-dən 8-inədək Misir Ərəb Respublikasına dəvət olundular. Həmin memorandum əsasən Abşeron rayonunun təhsili, səhiyyə, mədəniyyət, kənd təsərrəvatı Sənaye və azad sahibkarluq sahələrində çalışanların təcrübə mübadiləsi aparılması nəzərdə tutulmuşdur. Abşeron rayon icra hakimətinin başçısı Zakir Fərəcovun başçılığı getdiyi nümayəndə heyəti Misir Ərəb Respublikasında səmimi qonaqpərvərlik və dostcasına qarşılandılar. Səfərin ilk günü Misir Ərəb Respublikasının Qalubey vilayətinin qubernatoru cənab Ədli Hüseyn Beynaxaq əməkdaşlıq üzrə Dövlət Naziri xanım Faizə Əbu Naqa və vilayətin digər rəsmi şəxsləri nümayəndə heyətini qəbul edib və təcrübə mübadiləsi proqramında nəzərdə tutulan görüşlər, müəssəələrin fəaliyyəti ilə tanışlıq tədbirləri həyata keçirdilər. Nümayəndə heyəti vilayətin ərazisindəki Çapbaur avtobus şirkəti, Toshiba Al Arabu Kristal Asfoniya Şəhər sulları inşaat şirkətlərində, təhsil, səhiyyə müəssəslərində Misir ləmkallarının iş təcrübəsi ilə tanış oldular. Yekun olaraq Azərbaycan və Misir işçi qrupları Misirin dövlət və hökumət nümayəndələrinin iştiraki ilə iclas keçirdilər. Görüşlərin nəticəsi olaraq Qalubey vilayəti tərəfindən Abşeron rayon icra hakimətinin maliyyə dəstəyi ilə Qalubeydə Abşeron parkı salınması və həmin parkın hər kəsində ümummilli liderimiz Səid Əliyevin xatirə kompleksinin qurulmasını Qalubey küçələrinin birinə Abşeron adının verilməsi, Abşeron rayonu tərəfindən isə Xırdalan şəhərində küçələrin birinə Qalubeyev vilayətinin adının verilməsi, Xırdalan şəhərində Misir-Azərbaycan dostluq əlaqələri parkı adlı yeni bir parkın yaradılması, məktəblərin birində ərəb təmayüllü siniflərinin açılması barədə iki tərəf arasında razılıqma əldə olundu. Qalubeyev vilayətini nümayəndə heyətinin 2007-ci ilin oktyabr ayının 2 arısında Abşeron rayonuna səfər etməsi rayon icra başçısı tərəfindən təklif olundu. Sonda onu da qeyd edək ki, Misir Ərəb Respublikasının Qalubi vilayəti ilə Abşeron rayonu arasındakı dostluq əlaqələrinin möhkəmlənməsi və bu əlaqələrdən maksimum faydalanması üçün rayon rəhbərliyi əlindən gələni əsirgəmədi.